Bəzi qüvvələr həsəm etənlər, Toyuq Şamradovun həbsini hakimiyyətin hansısa prosesə bir siqnalı kimi qəbul edib və bunu son döyüş kimi, həlledici anın gəldiyi kimi qəbul edib, açıq maskalarını atıb ortağa düşdülər. Mən bugün bu dediklərimi sübut edən sizə faktlar təqdim edəcəm sosial şəbəkələrdən, özünüz görəcəksiniz. Əgər mən yanlış şərh versəm, qiymətləndirsəm, xahiş edirəm, mütləq müdaxilə edin. Hər kəs öz sözünü desin. Öncə başlayacaq biz bu üzrə duranlardan, xüsusilə də Abid Qafarovun şərlənərək həbsində iştirak edən Ceyhun Ağayev və Yusif Şirinli, onun atası İzzət, işverənlərdən ümumiyyətlə. Bir baxın görün Ceyhun kimdir. Noxanı dairəsindəyəm dostlar, Noxanı qrubu tanıyırsınız da. Bax, düz Noxanı qrubunda mənim bu gözəl qardaşım, qazi qardaşım Ceyhun. Mən çox istəyirəm ki, bu Ceyhunu özlərinə müdür seçənlər, bu Ceyhunu da özləri kimi qazi hesab edənlər, bu Ceyhuna qoşulub gedib Abid Qafarov kimi millətin bildir bir övladını şərləyib həbs etdirənlər, oradan da çıxanda o qəhrəmanlar gəlir deyə bambıllıq eləyənlər yaxşı tanısınlar, baxsınlar ki, kimlə bir yerdədirlər, şəxsiyyətləri varsa təbii. Əgər şəxsiyyətləri varsa, özlərinin hörmətləri varsa, baxsınlar, diqqətin bir də baxın, xahiş edirəm. Noxanı dairəsindəyəm dostlar, Noxanı qrubu tanıyırsınız da. Bax, düz Noxanı qrubunda mənim bu gözəl qardaşım, qazi qardaşım Ceyhun bu minut saat bir kafe götürüb, kafe işlədir. Mən çox xahiş edirəm və yeri gələndə tələb eləyirəm. Bütün özünü tanıyan qardaşlar, xanımlar, bəylər, yayda bilirsiniz, bütün Bakı Noxanı da olur. İfadəyə fikir ediniz də, özünü tanıyan bəylər, qardaşlar. Yəni, ora getmirsən, özünü tanımırsan. O da bir üsulda kişilər kəşf ediblər. Mən isə bilirəm ki, özünü tanıyan doğrudan da kişilər Ceyhun Ağayev adlı adamın olduğu nəinki ona məxsus olan kafeyə çaxan, onun olduğu mədəsəbə getməməlidir, getməzlər. Adam iş verəndir. Adam başqa kişilərin əlində istifadə olunur. Başqa kişilərin əlində istifadə olunur. Adamın şəxsiyyəti yoxdur. Təsəvvür edirsiniz, adamın şəxsiyyəti yoxdur. Adam, bu adamı oynadırlar. Ona görə də təhlükəlidir, ona yaxın getmək olmaz, onun olduğu çayxanaya yerindəyir. Nəinki ona məxsus çayxanaya, yeməkxanaya, onun o məclisə belə getmək təhlükəlidir.